var. Sizlərdən kim beynəlxalq dünya universitetlərinin dərslərində iştirak etmək istəyir, onlayn mühazirədə? What if I was to tell you that it's possible for free at universities like Harvard, California, Berkeley, or other universities? Mən sizə demək istəyirəm ki, siz bilirmişsiniz ki, bu əslində mümkündür və pulsuz mümkündür. Xüsusən də bu Harvard, Berkeley və digər universitetlər kimi digər universitetlər. Siz buradan pulsuz istifadə edib kurslarına qatıla bilərsiniz. So there are 3 companies that make this possible, and these companies started in 2012. So 1 year these companies have been working and making free education possible. 3 kampanya var. Birinci 2012 ildə əsaslandırıldı və bu kampanyalar, yəni bu saytlar Coursera, onlayn təhsil ala bilərsiniz. Coursera, Education X, and Udacity. Adlarını deşirsiniz. Coursera, Education X, and Udacity. And these are what we call MOOCs. MOOC stands for Massive Open Online Courses. Və buna biz MOOCs deyirik, yəni massiv, açıq, onlayn kurslar. So massive. Massive means open registration. Anybody, anywhere in the entire world can register. So some classes have over 100,000 students. Deməli, massiv, böyük, bu nə deməkdir? O deməkdir ki, burada registrasiya, qeydiyyata limit yoxdur. Yəni, dünyanın hər yerindən istənilən insan burada qeydiyyatdan keçə bilər və bəzi dərslər, kurslarda biz görürük ki, 10 mindən çox insan iştirak edir. Open, that means anyone, not only in the United States, anyone in the entire world can join. And course materials can be downloaded at any time. So there's no limit. You can access this information, these lectures at any time. Və açıq o deməkdir ki, burada hər kəs iştirak edir. Təkcə tutaq ki, almış vətəndaşları yox, bütün dünyada yaşayan insanlar bu kurslara qatıla bilər və bundan da başqa siz bu kursların materiallarını internetdən istədiyiniz zaman öz kompüterdə yükləyə bilərsiniz. Online. Obviously, these materials are online on these special websites. Və onlayn, bu isə deməkdir ki, bütün materiallar, bütün kurslar internetdədir, xüsusi saytlarda. And courses, that means they're individual courses. They are not part of a bachelor's or a master's degree. They're just individual courses. So you don't pay money, so it's completely free, but you cannot get a master's or a bachelor's degree. It's just individual courses. Və bunlar kurslar, kurs isə deməkdir. Kurs isə o deməkdir ki, bunlar əslində hansısa bir proqramın tərkib hissəsi deyil. Yəni, magistr proqramı, bakalavr proqramı. Siz pul ödəmirsiniz bu kurslara görə. Bunlar pulsuzdur və pulsuz da olduğuna görə siz bu kurslar nəticəsində hansısa bir dərəcə almıyorsunuz. Sadəcə özünüz öyrənmək üçün bundan istifadə edirsiniz. And so, but this is not new. This is a form of distance education which has been around for hundreds of years, maybe. Since the first mail systems began, universities started sending mail classes, and then once the internet came about, the universities started making online classes. Əslində bu yeni bir şey deyil. Bunlar ən azı bir 100 ildən çox baş verən bir hadisədir. Yəni ki, əvvəllər bunu poçt vasitəsilə edirdilər və indi poçtdan gəlib çıxıb internetə. Yəni necə olur? Bu universitetlər öz tədris materiallarını, təhsili poçt vasitəsilə insanlarla işləyirlər. İndi artıq internet çıxandan sonra bunlar artıq virtual olur. So let me tell you about the old model, how online courses were given before. Gəlin mən sizə köhnə model haqqında məlumat verim. Yəni əvvəllər bu distant təhsil necə olurdu? So it involves, one student with a computer, internet access, and paying. You have to pay to access courses for certificates or for degree programs like bachelor's and master's degrees. Yəni əvvəl bir nəfər olurdu, bir nəfər internet vasitəsilə
hansısa bir sertifikat və yaxud dərəcə almaq üçün pul ödəyirdi, hansısa kursları götürüb öyrənirdi. And there's some downsides to that. Obviously, it's closed because you have to pay money, so most people can't access it. It's expensive. The class size is limited, and it's all based on individual learning. So one person learning by him or herself. So. Deməli, bunun amma mənfi tərəfləri var idi. Mənfi tərəfləri isə o idi ki, bu qapalı bir sistem idi. Yəni ki, sən burada iştirak etmək üçün pul ödəməliydin. Yəni, hər kəs də pul ödəyə bilmirdi. Və eyni zamanda bu qapalı olmağı da o idi ki, yəni, insanlar orada məhdud sayıda olurdu. Yəni, pul ödəməyə görə çox az adam orada iştirak edirdi. And because it was so closed, there was a movement to make these classes open. And the next, and there's an alternative model developed, which was called OpenCourseWare. Və bu qapalı bir sistem olduğuna görə, hər kəs burada iştirak edə bilmədiyinə görə, belə bir hərəkat başladı ki, bu kursları açıq etdik. Yəni, hər kəsin bu iştirak edəcəyi bir sistem yaratmaq. Və onda da açıq kurs, OpenCourseWare deyilən bir sistem yarandı, açıq kurslar. So what happened was they took away the money and they took away the degree or the certificate. So it was just learning for learning's sake. You can access the class, but without any acknowledgement that you did. Yəni, onlar nə edilər? Onlar pulu götürdülər aradan, yəni artıq siz pulu ödəmirsiniz. Ancaq burada bir məsələ oldu ki, pulu yoxdur, deməli, dərəcə də yoxdur, sertifikat da yoxdur. Siz yalnız öyrənmək xəttində öyrənirsiniz. And this was led by universities like MIT in the United States, University of Michigan, Yale, Harvard, and other top universities. Və bu hərəkatın başında deməli, Amerikanın öndə gedən universitetləri, MIT, Massachusetts Universiteti, Michigan Universiteti, Princeton, Yale, Harvard və digərləri idi. So this is an example of Yale. It's called Open Yale. And this is a class that I was taking before, Introduction to Psychology. Sən bu məsələn Yale Universitetinin bir proqramıdır, adı Open Yale, açıq Yale və burada mənim götürdüyüm kursdur, psixologiyaya giriş. And this is a course from MIT OpenCourseWare. Və bu MIT-dən, Massachusetts Texnologiya Universitetinin açıq kursudur. And this was a good advancement, but it also has some downsides. Amma bu əslində irəli doğru bir addım idi, ancaq bunun da mənfi tərəfləri var idi. For example, it's designed for individuals, so it's still just one person learning by themselves. Bu nə deməkdir? Bu fərdlərə görə hazırlanmışdır. Yəni bir insan bunu oturub öz tək öyrənir. So no feedback or interaction. Hansısa bir cavab, reaksiya, yəni iştirakçının öz fikrini bildirməsi və hansısa bir interaktivlik yoxdur. And many of the courses are not complete. So some courses have, just the lectures. Some courses have just reading materials. Some courses have just the syllabus. It's a patchwork of material. Və kurslar tam deyil. Bəzi kursların videoları var idi, bəzilərinin leksiyaları, bəzilərinin ancaq oxu materialları. Yəni hər kursdan müəyyən bir şey götürmüşlər, bir yerə götürmüşlər. So in 2011, 2012, there's a new generation, a second story, if you will, of online education. And these are called MOOCs, like I said before. 2011-2012-ci ildə artıq yeni bir hərəkat yarandı. Bu ikinci hekayə deyə bilərik buna. Və mənim adını çəkdiyim MOOClar buna deyilir. So there's a quote here from the president of MIT, and he says, think of Education X as a printing press and MIT X or Harvard X as the content. Deməli, siz burada bir sitat var, bu MIT'nin prezidenti Rafael Reich'in sözləridir. Deyir ki, siz edX haqqında elə fikirləşin ki, bu elə bir növ mətbəədir və MIT-in, Harvard'ın və digər hansı universitetin məzmun kimi həmin universitetlərdir və bu sistem özü sanki o materialları çap edən mətbəədir. So what that means is the company, Education X, goes to Harvard and MIT
and they convince them to make online classes, which are then put on the Education X website together, and students can access these classes through the Education X website. Yəni bu necə başa düşmək olar? Education X gelir bu universitetlərə, adı çəkilən universitetlərə, onlarla razılaşırlar, inandıra bilir ki, hansısa bir kursun materiallarını